öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Ermənistan silahlı qüvvələri Tovuz rayonu istiqamətindəki mövqelərimizi növbəti dəfə atəşə tutub. Ermənistan silahlı qüvvələrinin bölmələri noyabrın 18-si saat 14:10-dan etibarən Şəmşəddin rayonunun Çınarlı kəndi istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Xanəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini heç bir səbəb olmadan növbəti dəfə atıcı silahlardan intensiv atəşə tutublar. Cavab atəşi ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Bundan başqa, Ermənistan silahlı qüvvələri Tovuz rayonu istiqamətindəki mövqelərimizə atəşə tutub. Ermənistan silahlı qüvvələrinin bölmələri noyabrın 17-si saat 17:54-dən 22:52-ədək Şəmşəddin rayonunun Çınarlı, Muğancıq kəndləri istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Muncuqlu, Ağbulaq, Qoşa, Koxanəbi və Əsrik Cırdaxan kəndləri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutublar. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Ermənistanın bir itkisinin olduğu bildirilir. Allah ordumuzu qorusun. Amin. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.